Hoş gördük. Bilirsiniz ki, Azərbaycan prezident ailəsi bir ölkəni idarə etməkdən başqa da böyük bir imperiyanı idarə edirlər. Hansı ki, dünyanın müxtəlif ölkələrində müxtəlif sahələrin, bizneslərini əhatə edir bu biznes imperiyası. O qədər həngamə, o qədər böyük 100 milyardlıq biznes hegemonluğu var ki, İlham Əliyev və ümumiyyətlə prezident haləsi bəzən 2-ci, 3-cü, 4-cü dərəcəli təbəqəni özünün etibar edib o vəzifəyə biznesini idarə etməyə gətirdiyi insanların fəaliyyətindən də xəbərsiz olur və hətta belə dəyək ki, İlham Əliyevə atırlar, maliyyə atışları həyata keçirirlər və heç də təsadüfdən deyil ki, ölkə daxilində, hətta bəzən ölkənin kənarında belə Onun biznesini idarə etmiş, ona pul atmış şəxslər cəzalandırılır. İşlərində icra başçıları var, işlərində nazirlər olur, Vasif Talibov olur, ölkənin xariciində olanlar isə biznesmenlər olur. İlham Əliyevin biznesini idarə edənlər. Və bu biznes imperiyasını idarə edənlərdən və çox cəmiyyətin əksəriyyətinin də xəbərdar olmadığı Nəsib Həsənov adında bir şəxs var. Hansı ki, Bakserin idarəçiliyi, hansı ki, Ukrayniyada Vodafone Ukraynanın idarəçiliyi, hansı ki, Nexol Holding böyük bir biznes imperiyasının idarəçiliyini həyata keçirir və eləcə də Nobel Enerjinin, Nobel Oilun, e, bunların rəhbərliyini neft-qaz çıxarma, neft-avadanlıqlarının daşınılması işlərini həyata keçirir, kommunikasiya işlərini həyata keçirir və İlham Əliyevin biznes ortağıdır. Hətta beynahaq Korrupsiyaya qarşı araşdırmacı jurnalistlərin hesabatlarında adlandırıl yer alan şəxslərdir. İlham Əliyev və həmçinin atış gələn bunun şəbəkəsində olan bir neçə fiqurdur. Bir neçə gündür ki, araşdırmaların izindəyəm. Yəni, bu sadəcə bir ilkin başlanğıc videosudur. Düşünürəm ki, bu bandit banda haqqında bir neçə video silsilə Azad Sözün efirində siz görəcəksiniz, hansı ki, onun da rəhbərliyə, idarəçiliyə gətirdiyi şəxslər Yusuf Cabbarov, Ellada Alışova, İmran Əhmədzadə, Vüqar Səmədli, Eldar Məmmədzadə və s. illəri. Bu bandit pul qoparan, oğurlayan şəbəkənin ictirasında Azərbaycanın məhkəmələri pulla almaq Azərbaycandakı e, generallarla əməkdaşlıq etməsində haqqında və bu bandanın arxasında duran gizli bir dövlət, yüksək rütbəli dövlət vəzifəlisidir, kimdir? Arxasında dayanan Krişa kimdir? O haqda da məlumat verəcəyik ki, İlham Əliyevə ata bilirlər. Məhkəmələri pulla ələ ala bilirlər. E, Böyük Britaniyada xüsusilə Mən e, sənədləri aşkara çıxarmışam. Növbəti videoda onlar e, təqdim olunacaqdı. Milliardlıq layihələr, milliardlıq gəlirlər. E, sənədləri, sübutları sizə göstərəcəm. Bildiyiniz kimi, müxtəlif zamanlarda müxtəlif e, məmurların e, bank transferləri, şirkətlərin, e, hansı şirkətlər adlarından adı hamzını təqdim etmişəm, edirəm də. O qədər bunların bir bandit şəbəkəsi var ki, intim videolar, şantaj videoları hazırlayırlar cümlərə səy təzliq etməkdən ötrü. Eyni zamanda Böyük Britaniya üçün ayrıca bir video hazırlanması gərəkdir. Azərbaycandakı şəbəkəti, şəbəkəsi Avropada, Niderlandda bunların ofisləri, Dubayda vəsaiları haqqında xəbərdar olacaqsınız. Sözün açığı mən bildiyiniz kimi bunlara mən yer ayırmıram, hansısa bir guya adını biznes qoyanlara, amma şəbəkə o qədər genişdir ki, və prezident ailəsi ilə o qədər bağlıdır ki, mə prezident ailəsinə hətta pullar maliyyə hesabatlarında yalanlar gəlirlər ki, mən əlim üzümdə qaldım. Mən sənədləri baxıram, yəni araşdırıram. Növbəti videolarda görəcəksiniz. Doğrudan da təlyanlar tək prezidentin ailəsi deyil, hansısa bir nazir deyil, onun əlinin altında olan 2-ci, 3-cü, 4-cü adlarını çəkdim şəxslər, xüsusilə bunun başını dayanan Yusuf Cabbarov nələrlə məşğuldur, xəbərdar olacaqsınız. Xahiş edirəm bu videonu yayım paylaşın və sair ki, görək də DTX araisi Əli Nağıyev bunlara niyə dəymir? Niyə dəyməsini, dəymədiyini də xəbərdar olacaqsınız. Hansı ki bu adamlar DTX-ın da adından istifadə edirlər. Növbəti video sənədlərlə, faktlarla, sübutlarla sənədli bir film olacaq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.